Azərbaycan çempionatında 7-ci tura yekun vurulub. Son qarşılaşmada Qəbələ və Qarabağ klubları üz-üzə gəliblər. Qəbələ şəhər stadionunda keçirilən görüşdə hesab artıq 2-ci dəqiqədə açılıb. Qonaqların heyətində Hamidu Keita fərqlənib. 11-ci dəqiqədə köhlən atlar 2-ci qolu vurublar. Bu dəfə Nəriman Axundzadə rəqib qapına dəqiq nişan alıb. Fasilə ərəfəsində Qarabağ azlıqda qalıb. Kevin Medina birbaşa qırmızı vərəqə ilə meydandan qovulub. İlk hissə Ağdam təmsilçisinin 2-0 hesablı üstünlüyü ilə yekunlaşıb. İkinci yarıda meydan sahibləri toplardan birinin əvəzini çıxıblar. Lakin Lucas Afrikonun qolu Qəbələ üçün sadəcə təsəlli olub. Oyun Qarabağın 2-1 hesablı qələbəsi ilə başa çatıb. Qeyd edək ki, bu maç həm də Qurban Qurbanovun məşqçili karyerasında 2-ci dəfə qırmızı vərəqə alması ilə yadda qalıb. Hakimin qərarı ilə razılaşmayan Qarabağın çalışdırıcısı 89-cu dəqiqədə texniki zonadan uzaqlaşdırılıb. Əlavə edək ki, bu qalibiyyətdən sonra 13 xalı olan Qarabağ 3-cü yerdədir. 7 turdan sonra 4 xal toplayan Qəbələ isə sonuncudur.